biz səfirliyin diplomatik fəaliyyətini tamamilə dayandırmışıq. Müəyyən spekulyasiyalar var ki, güya diplomatik fəaliyyət dayanıb. Orada biz 5 nəfər səfirliyin inzibati binasının, səfirliyin əmlakının və qorunmasıyla bağlı müəyyən əməkdaşlar səfirlikdə qalacaqlar, amma onlar diplomatik fəaliyyətini aparmayacaqlar. Əlbəttə bizim Təbrizdə başkonsulluğumuz var. Bu qərar başkonsulluğun fəaliyyətinə şamil olunmur. Bizim bir çox vətəndaşlarımız bəlkə də İranlıdırlar, bəlkə də ora səfər edirlər müxtəlif səbəblərlə. Onların da hər hansı bir məsələləri, sualları qalxarsa, səfirlikdən, diplomatik missiyadan yardıma ehtiyacları olarsa, təbii ki, onlar bizim Təbrizdəki başkonsulluğa müraciət edə bilərlər.